Mütəxəssislər deyir ki, barmaqlarınızı istifadə edərək bir çox xəstəliyi müalicə etmək mümkündür. Dostlar, videoya keçməmişdən öncə sizdən bir şey xahiş etmək istəyirəm. Əgər videonu bəyənsəniz, kanalıma abunə olun və ən əsas vacib məqam da abunə olandan sonra abunə ol düyməsinin yanındakı zınqrov işarəsinə tıklamağınızdır. Əgər zınqrov işarəsini basmasanız, mən yeni video yükləyərkən sizə heç bir bildiriş gəlməyəcək. Baş barmaq. Əgər başınız ağrıyırsa, özünüzü narahat hiss edirsinizsə, baş barmağınızı yumşaq şəkildə 5 dəqiqə bu vəziyyətdə tutun. Mütəxəssislər bu üsulun ağrını azaltdığını vurğuluyurlar. Şəhadət barmağı. Bu barmaq əzələ ağrıları, xəyal qırıqlığı, qorxu və utancaqlıq duyğularına qalib gəlir. Minnesota Universitetindəki təcrübələr göstərir ki, kürək və əzələ ağrısı olan xəstələr refleks terapiyasından sonra özlərini daha yaxşı hiss edirlər. Bunun üçün 5 dəqiqə boyunca digər əlinizlə şəhadət barmağınızı tutmağınız yetərlidir. Orta barmaq. Özünüzü əsəbi və yorğun hiss edirsinizsə, orta barmağınıza bu şəkildə basmağınız yetərlidir. Aparılan təcrübələr bu hərəkətin qan təzyiqini aşağı saldığını göstərir. Üzük barmağı. Üzük barmağınızı yumşaq şəkildə 5 dəqiqə boyunca bu vəziyyətdə tutsanız, mənfi duyğulardan və kədərdən nisbətən xilas ola bilərsiniz. Kiçik barmaq. Özünüzə olan inamı itirmisinizsə, kiçik barmağınızdan yardım ala bilərsiniz. 5 dəqiqə ərzində barmağınızı masaj edin. Stres və gərginlikdən xilas olacaqsınız. Ovuc masajı. Barmaqlarınızı digər əlinizin ovucunun ortasına basın. Dairəvi hərəkətlərlə masaj edin və 3 dəfə dərin nəfəs alıb verin. Mütəxəssislər ovucun içinin duyğuların mərkəzi olduğunu deyir. Araşdırmalara görə, ovuc içlərinə mütəmadi edilən masaj mədə bulantısı, stres və qəbizliyin qarşısını alır. Ovuc işlərini birləşdirmək. Bu vəziyyət ümumilikdə meditasiyada istifadə olunur, diqqəti toplamağa və düşüncələri nizamlamağa yardım edir. Ovucun içlərini birləşdirərək qan dövranını artıra bilərsiniz. Surya Mudra hərəkəti. Bu hərəkət həzm sistemi və maddələr mübadiləsinin fəaliyyətini yaxşılaşdırır. Aşağı qan təzyiqi və iştahsızlıq zamanı etmək məsləhət görülür.